Rusiya qlobal münaqişənin baş verməməsi üçün hər şey edəcək, lakin eyni zamanda heç kimin bizi ədələməsinə imkan verməyəcək. Bunu Rusiya prezidenti Vladimir Putin Moskvada 9 may qələbə gününə həsr edilən paradda çıxış edərkən deyib. O qeyd edib ki, Rusiyanın strateji qüvvələri hər zaman döyüş hazırlığındadır. Rusiya heç vaxt ikinci cəbhənin və müttəfiq yardımının əhəmiyyətini azaltmayıb. Biz anti-Hitler koalisiyasının bütün döyüşçülərinin, müqavimət iştirakçılarının, vətən xainlərini, casusları üzə çıxaranların, partizanların şücaətinə, militarist Yaponiyanın təcavüzünə qarşı öz müstəqilliyi uğrunda mübarizə aparan Çin xalqının şücaətinə hörmətlə yanaşırıq. Ümumi mübarizəmizi və ilhamverici müttəfiqlik ənənələrimizi həmişə xatırlayacağıq, heç vaxt unutmayacağıq, Putin deyib. Qeyd edək ki, Rusiyanın paytaxtı Moskvadakı Qırmızı Meydanda qələbə paradı keçirilib. İkinci Dünya müharibəsində qələbənin 79-cu il dönümünün qeyd edilməsində Belarus, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Türkmənistan və Özbəkistan prezidentləri iştirak ediblər. Həmçinin Qvineya-Bisau, Kuba və Laos liderləri də mərasim üçün Moskvaya gəliblər.